Salam uşaqlar, bugün biz masterclass dərsimizə başlayırıq. Dərsimizin əsas məqsədi evdə qalaraq futbol məşqlərimizə davam etməkdir. İlk öncə biz bədənimizi qızışdıraraq əsas hissəyə hazırlaşırıq. Əsas hissədə birə-bir müdafiə haqqında danışacaq və tamamlayıcı hissədə tənəffüs hərəkətləri ilə bədənimizə əvvəlki vəziyyəti gətirəcəyik. İlk öncə hazırlayıcı hissəyə başlayırıq. Qollarımız önə hərəkət edirik. Yüngül geri qaydırıq. Və hərəkəti əksinə icra edirik. Və yenə geriyə qayıdırıq. Qollar yana doğru hərəkət edir. Yenə yüngül geriyə qayıdırıq. Hər 2-3 addımdan bir belin dairəvi hərəkətini icra edirik. Yenə yüngül yerə qayıdırıq. Yenə hər iki çatından bir ayaqlarımız aralanır, əllərimizin hərəkəti başlayır. Hər əl hərəkəti 3 dəfə təkrar olunur. Növbəti hərəkətimiz bir dəfə sağ, bir dəfə sol ayağımız yuxarı qalxır. Ayağımız yuxarı qalxır və çörə doğru hərəkət edir. Ayağımız yuxarı doğru qalxır və içəriyə doğru hərəkət edir. Növbəti hərəkətimiz ayağımız düz yuxarı qalxır. Bir dəfə sağ, bir sol. Yəni, növbəti hərəkətimiz ayağımız arxaya doğru hərəkət edir. Dartınırıq, bədənimizi düz saxlayırıq və ayaq tam açılır. Növbəti hərəkətimiz ayaqlar yanlara doğru hərəkət edir. Yüngül qayıdırıq. Tənəffüs hərəkəti icra edirik. İndi hərəkətimizin sürətini biraz artırırıq, yəni daha dinamik hərəkətlər icra edirik. İlk öncə dizlər yuxarı və dizlərimiz çox yuxarı qalxmır, qollar sürətlə ayaqlarla bir yerdə hərəkət edir. Növbəti hərəkətimiz dabanlarımızı əllərimizə çatdırırıq. Ayaqlar yana doğru hərəkət edir. Və sonuncu hərəkətimiz ayaqlar içəri doğru hərəkət edir. Qayıdırıq və tənəffüs hərəkət edirik. Thank you.
Bununla da hazırlayıcı hissə başa çatır, keçirir əsas hissəyə. Uşaqlar, əsas hissəmizə başlayırıq. Dərsin əvvəlində dediyimiz kimi, əsas hissə birə-bir müdafiədən ibarətdir. Yəni, mövzumuz birə-bir müdafiədən ibarətdir. Birə-bir müdafiədə bir müdafiəçinin davranışı ümumiyyətlə uşaq futbolundan öyrətməyə çalışmaq lazımdır. Siz uşaqlar birə-bir müdafiənin bütün sirlərini öyrənməlisiniz. Ümumiyyətlə, qrup və komanda müdafiələrin əsas təməllərini birə-bir müdafiə təşkil edir. Mən sizə birə-bir müdafiə davranışını öyrədəcəm. Çox təəssüf, rəqibimiz yoxdur, amma biz çalışacaq rəqibsiz sizə bu hərəkəti izah eləyək. Birə-bir müdafiədə gördüyümüz qapı bizim qapımızdır və çalışırıq rəqibi həmişə qapıdan uzaqda qarşılayaq. Əsas faktor birə-bir müdafiədə budur. Yəni, o deməkdir ki, biz rəqiblə aramızda olan məsafəni tez bağlayırıq və rəqibi mümkün qədər qapıdan uzaqda qarşılayırıq. Nəyə görə? Nə qədər biz rəqibi qapıya yaxın qarşılasaq, bir o qədər bizim qapımız üçün təhlükəli olacaq. Onun üçün də birə-bir müdafiədə təsəvvür edin ki, rəqib buradadır topla, biz isə buradayıq. Birə-bir müdafiədə ilk öncə boş zonanı tez sürətli keçirmək. Biz sürətli yaxınlaşırıq və növbəti hərəkətimiz birə-bir müdafiədə müdafiəçinin duruşudur. Müdafiəçinin duruşu, ayaqlar pəncə üzərində, dizlər bükülü, yarım gövdə vəziyyətində qalırıq. Əlbəttə ki, bu aslında rəqib, biz sağ ayaq və ya sol ayaq fərqi var, bəli fərqi var. Əgər rəqib sağ ayaqla gəlirsə, yəni üzərimizə gəlirsə sağ ayaqla, sağ ayaq öndə olur. Əgər yox, sol ayaqla gəlirsə, sol ayaq öndə olur. Və birə-bir müdafiədə rəqibin duruşu bu vəziyyətdir. Yarım gövdə vəziyyətində, pəncələr üzərində, dizlər bükülür. Və nəyə görə yarım gövdə qalırıq? Bəzən biz deyirik ki, belə də qarşıla bilər müdafiə. Xeyr, bu düzgün deyil uşaqlar. Ya sol ayaq rəqibdən asılıdır, ya da sağ ayaq. Nəyə görə yarım gövdə? Ona görə ki, əgər rəqib topu atıb qaçmağa çalışsa, biz bu vəziyyətdə sürət yığa bilirik. Amma bu vəziyyətdə isə biz gecikirik. Rəqibdən daha sürətsiz olur. Nəyə görə? Biz dönüb qaçana kimi rəqib bizi keçir. Amma bu vəziyyətdə, yarım gövdə vəziyyətində, biz sürət yığıb rəqibi bağlaya bilirik. Və birə-bir müdafiədə əsas faktorlardan biri də rəqibi çalışmaq lazımdır ki, mərkəzdən yan xəttlərə doğru sıxlaşdıraq. Nəyə görə yan xəttlərə doğru sıxlaşdıraq? Çünki ona görə ki, yan xəttlərə biz sıxlaşdırdıqsa, biz rəqibi öz qapımızdan uzaqlaşdırırıq. Rəqibi öz qapımızdan uzaqlaşdırırıq və o deməkdir ki, bizim qapımızda təhlükə azalır. Uşaqlar, biz evdə nəyə işləyə bilərik? Topu müəyyən bir məsafəyə qoyuruq, sürətli gəlirik topla, topa tərəf sürətli gəlir və pəncə üstündə hərəkət edir. Bu vəziyyətdə yəni, qabağımızı rəqibi hiss edirik və hərəkət edir. Bu şəkildə hərəkət edirik ki, biz rəqibi yəni, bağlamağa çalışırıq, topu almağa çalışırıq və ayağımızı dəyişirik. Tez-tez bu vəziyyətdə. Əgər evdə kimsə varsa, rəqib əvəzinə onu qoya bilərik və işləyə bilərik. Bu vəziyyəti işləyə bilərik. Və tez-tez işləyə bilərik. Və müdafiə davranışında belə bir şey var ki, aldadıcı hərəkət. O müdafiədə necə olur? Demək, mən onu da sizə izah edeyim və sonunda. Demək, rəqib topla hərəkət edir və tərəddüddür. Siz avtomatik olaraq rəqibi bağlanmışsınız. O, fint eləməyə çalışır. Hər hansı bir aldadıcı hərəkət eləməyə çalışır. Görürsünüz ki, rəqib keçməyə tərəddüd edir. Onun üçün də biz nə edirik? Tez bu vəziyyətdə qalırıq, aldadıcı fənd edirik. Önə gəlirik və arxaya qayıdırıq. Rəqib avtomatik olaraq ayağındakı topu itirməyə çalışacaq və onda biz rəqibə hücum edir, topu götürürük. Dediyim kimi uşaqlar, biz evdə yalnız bu hərəkəti işləyirik. Tez-tez pəncə üstə hərəkət edirik və ayağımızı dəyişirik. Sol və sağ ayağın nəyə görə izahını verdiyi, əgər rəqib sol ayaqdan gəlirsə, biz sol ayaq öndə olur, yox, əgər sağ ayaqdan gəlirsə, sağ ayaq öndə olur. Bununla da əsas hissəmiz sona çatdı, keçirik tamamlayıcı hissəyə. Uşaqlar, tamamlayıcı hissəmizə başlayırıq. Tamamlayıcı hissədə bir neçə dəfə tənəffüs hərəkətləri edirik, dərindən nəfəsimizi alırıq və veririk. Bir dəfə də alırıq. Və indi biz qarın və bel əzələrimizi möhkəmləndirməyə çalışacağıq. Onun üçün də ilk hərəkətimiz 15 saniyə icra edirik və bu vəziyyətdə qalırıq. Hərəkəti
15 tane icra ettikten sonra növbəti hərəkətimizi keçirik. Bu vəziyyətdə qalırıq. Qollar yuxarı. Bu hərəkətdə 15-20 saniyə icra edirik və dəyişirik. Keçirik növbəti hərəkətimizə. Uzanırıq yerə. Ayaqlar çiyindən bərabər 90 dərəcə bıçağı alırıq və gövdəmizi yuxarı doğru qaldırırıq. Əllərimizin içi yerə baxır. Və bu hərəkətdə 15 saniyə icra edirik. Keçirik növbəti hərəkətimizə. Bu hərəkətdə 4 ayaqlı vəziyyətdə qalırıq. Hər hərəkətdə 10 dəfə icra edirik. Əllər gəlir qulağın arxasına və bir sayda yuxarı doğru qalxırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 və dəyişirik. Sağ əlindən hərəkəti icra edirik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 və inşallah keçirik sonuncu hərəkətimizə. Sonuncu hərəkətimiz sadə pres hərəkətidir. Əllər boyun arxasında, həm də bu vəziyyətdə icra edə bilərik. Həm də bu vəziyyətdə. Kimə necə rahatsa hərəkəti o cür icra edə bilər. 15 dəfə hərəkəti icra edirik. 1, 2, 3, 4. Bununla da məşqimiz sona çatdı. Evdə qalın, məşqsiz qalmayın.